Bugün Kazakistan'ın paytaxtı Astana şəhərində dünya və ənənəvi dini liderlərinin 6-cı qurultayı davam edir. Tədbir çərçivəsində dini liderlər qlobal təhlükəsizliyi, geosiyasətin dinə təsirini, müasir cəmiyyətlərdə dinin rolunu və digər məsələləri müzakirə edirlər. Xatırladaq ki, tədbirdə Azərbaycanı Qafqaz Müsəlmanlar İdarəsinin sədri Hacı Allah Şükür Paşazadə təmsil edir. Tədbirin sonunda isə yekun bəyannamənin imzalanması gözlənilir.